yəqin ki, ara-sıra yoldan keçən insan axınının içinə düşmüsünüz. Bundan sonra isə özünüzü narahat, gərgin hiss etmişsiniz. Həmin an geriyə dönüb baxsanız, mütləq sizə tuşlanan hiddətli baxışların şahidi olarsınız. Publikası xəbər verir ki, bu narahatçılığın səbəbi bədnəzərdir. Həmin baxışın sahibi bəlkə də sizə pislik etmək fikrində olmayıb. Sadəcə həmin an mənfi enerjisini, yorğunluğunu ötürə biləcəyi yeganə insan siz olmuşsunuz. Çox vaxt bədnəzərin əsas səbəbi eqoizm olur. Qoy mən yaxşı olum, başqaları mənfi enerjimi özünə çəksin kimi fikirlər şəxsin qarşısındakı insana gərginlik gətirir. Ümumilikdə isə bədnəzərin əsas səbəbi paxıllıq hissidir. Buna baxmayaraq, həddən artıq kompliment, gözəl sözlər, pərəstiş də gözləməyə səbəb olur. Bəzən hətta cadugar küçəyə çıxıb gərgin enerjini, doğanı, hava yaxud su ilə yaya bilər. Bu cür cadular yüzlərlə insana pis təsir edib, həyatını alt-üst edib. Bəs bunun səbəbi nədir? Məsələ burasındadır ki, cadugarlıq bacarığı olan xəsis insanlar ətraflarında olan müsbət enerjidən, sakitçilikdən tez bezirlər. Onlar insanları kədərə boğmaqdan mənəvi güc alırlar. Yaxud da bəzən bəd əməlləri yeni mənimsəyən cadugarlar konkret düşmənini hədəf alarkən yanılır və onlarla günahsız insana daxili işgəncə verir. Bədnəzərin cadunun bir səbəbi də qisas hissidir. Əsasən, əri tərəfindən xəyanətə uğrayan, atılan qadınlar buna cəhd edirlər. Bu dünyada tərk edilən qadından təhlükəli ikinci varlıq yoxdur. Odur ki, keçmiş ərinin də bədbaxt olması üçün əlindən gələn hər şey edəcək. Bəzən hətta ictimai nəqliyyatda şəxsi problemlərini yüksək səslə müzakirə edən qadınlara rast gələ bilərik. Onlar bununla bütün mənfi enerjilərini məcburi dinləyicilərin də üzərinə atırlar. Bu əhval isə insanı bütün gün ərzində müşahidə edə bilər. Odur ki, bu halla rastlaşsanız, qulaqcıqla musiqi dinləyə, yaxud kitab oxuyub fikrinizi yayındıra bilərsiniz. Bu mövzunu biraz da genişləndirsək, hər birimizin ətrafında olan heç olmasa bir nəfər enerji yiyən vampir tanışlarımızı da qeyd etməliyik. Bütün ağrılarını, dərdlərini monoton səslə qulağımıza pıçıldayan bu həmsöhbətlərimiz şüuraltımıza mənfi təsir göstərib, bütün enerjimizi özlərinə çəkirlər. Ona görə də enerji vampirləri adlanırlar. Çalışdığımız qədər onlardan uzaq durmalıyıq ki, qurbanlarına çevrilməyək. İstənilən halda özümüzü daim pozitiv əhvalı yükləyərək, bədnəzərdən, cavabdan uzaq olmalıyıq.